Bizim balaca, dəcəl və şirin dostlarımız, axşamınız xeyir olsun uşaqlar. Bu gündə bir-birindən maraqlı və eyni zamanda sizin sevəcəyiniz sujet və rubrikalar toplayıb görüşünüzə gəlmişəm. Odur ki, ekrana biraz daha yaxın əyləşin. Çünki birlikdə öyrənək başladı. Dostlar, verilişimizə ilk olaraq təbiət rubrikası ilə başlayırıq. Bugün sizə hansı canlılardan danışıb, hansı canlılar haqqında söhbət açacağımı deməyəcəm. Rubrikamızı təqdim edirəm, o zaman bilmiş olacaqsınız ki, bugün biz təbiət rubrikasında hansı canlılardan danışdıq. Dostlar, ağ ayılar ən gözəl heyvanlardan biridir. Onlara qütb ayılar da deyirlər. Ağ ayılar digər ayılara nisbətən daha iri olurlar. Uzunluqları 3 metrə, çəkiləri 700 kilograma çatır. Onlar şimal qütbündə, insan ayağı dəyməmiş ərazilərdə yaşayırlar. Bu canlılar dünyanın ən böyük quru yırtıcılarıdır. Qütb ayısının ağ kürçü də qarda və buzlu Arktika ərazilərində kamuflyaj rolunu oynayır. Yəni, dostlar, olduqları əraziyə uyğunlaşırlar. Qütb ayılarının bədəni uzun sovdur, qısa, kök və güclü pəncələri var. Pəncələrinin altı həddindən artıq genişdir. Bu da qar üzərində gəzməyə və suda üzməyə kömək edir. Bəzən quşda sahildən 100 mil aralı ola bilər. Qütb ayıları quruda və dənizdə ov edirlər. Bu şirin canlılar kiçik heyvanlar və gilə meyvələr daxil olmaqla hər cür yeməyi yeyir. Hətta dostlar, bu canlılar nəzakətli və gözəl görünsələr də çox təhlükəli və aqressivdirlər. Qütb ayısının dərisi qara, tükləri isə şəffafdır. Ağ ayı quruda yaşayan yırtıcı heyvanların içində ən böyüyüdür. Onun orta kütləsi 400 kilograma yaxındır. Dostlar, onu da deyim ki, bu canlılar çox vaxt bir-biri ilə döyüşmək üçün güləşirlər. Lakin nadir hallarda bir-birlərinə zərər verirlər. Çox vaxt ac qalmaq, güclü küləklərə və qarlara davam etmək məcburiyyətində qalırlar. Bununla birlikdə qütb ayıları balıq tutmaqda və qalın qar qatının altında yemək tapmaqda bacarıqlıdırlar. Təbiət rubrikasını izləyib, qütb ayıları ilə bağlı maraqlı məlumatlar əldə etdik. İndi isə maraqlıdır rubrikası ilə verilişimizə davam edirik. Bugün sizə İtaliyanın qədim şəhəri və eyni zamanda maraqlı şəhəri olan Venesiya haqqında danışacaq. Venesiya hər tərəfi su ilə əhatə olunan yaşayış məskənlərindən ibarətdir. Gəlin daha ətraflı rubrikamızdan izləyək. Dostlar, bugün maraqlı rubrikasında Venesiya şəhəri haqqında danışacağıq. Venesiya İtaliyanın və Avropanın mərkəzində yerləşən qədim şəhərdir. Bu şəhər həqiqətən qeyri-adidir. Dostlar, şəhərin qeyri-adiliyini təsvir etmək üçün onun materiklə Adriatik dənizində yerləşən 118 adanın və saysız-hesabsız palıd dirəklərin üzərində yerləşdiyini demək kifayətdir. Adaları ümumilikdə 387 körpü birləşdirir. Venesiyada küçələri 150 kanal əvəz edir. Ən böyük kanal şəhəri iki hissəyə bölür. Tarixi hissə və kanalların az olduğu müasir hissə. Su kanallarının üzərində ümumilikdə 400-ə yaxın körpü var. Venesiyada küçə və maşın yoxdur. Səkilər isə olduqca azdır. Burada su birbaşa evlərin divarlarını döyür, sakinlər nəqliyyat vasitəsi kimi qondola və motorlu qayıqlardan istifadə edirlər. Uzun əsrlərdir ki, Venesiya rəssam və sakinlərin ilham mənbəyi hesab olunur. Bir çox şair və rəssamlar öz əsərlərini Venesiyaya həsr ediblər. Dostlar, Venesiya həm də dövrünün incəsənət tarixinin abidəsi hesab edilən saraylarla zəngindir. Qədim Venesiya saraylarında çoxlu sayda qeyri-adi muzeylər yerləşir. Venesiya Muzeyi, Carrer Muzeyi, Pekki Guggenheim kolleksiyası və Akademiya qaleriyası.
Venesiyanın ürəyi müqəddəs Mark meydanıdır. Venesiyanın rəmzi darvazası hesab edilən sütunlar məhz burada yerləşir. Sütunların birinin üzərində əfsanəvi şiir, digərinin üzərində isə müqəddəs Teodorun abidəsi var. Dostlar, son olaraq onu da qeyd edim ki, körpüləri və adaları ilə məşhur olan Venesiya daha bir xüsusiyyəti ilə də tanınır. Şüşə istehsalı. Ən bacarıqlı şüşə ustaları burada yaşayır. Şüşə istehsalının tarixi eramızdan əvvəl 200-cü ilə gedib çıxır. Venesiya şüşələri dünyada parlaqlığı, zərifliyi və şəffaflığı ilə seçilir. Axşamınız xeyir olsun uşaqlar. İndi isə sırada hər birimizin öyrənmək üçün can atdığımız ingilis dili rubrikası var. Gəl ingilis dilini həm birlikdə öyrənək, həm də birlikdə izləyək. Dostlar, bu gün sizinlə həftənin günlərini öyrənəcəyik. Children, today we will learn the names of days. Bazar ertəsi. Monday. Çərşənbə axşamı. Tuesday. Çərşənbə. Wednesday. Cümə axşamı. Thursday. Cümə. Friday. Şənbə, Saturday. Bazar, Sunday. Monday. Tuesday. Wednesday. Thursday. Friday. Saturday. Sunday. Dostlar, bu gün sizinlə həftənin günlərini öyrəndik. Sağ olun. Friends, today we have learned the names of days. Goodbye. Verilişimizdə etdiyimiz yeniliklərdir. Nəhayət ki, gəldik çatdıq nağıl dünyamız rubrikasına. Dostlar, 2 saylı bağçanın balaca fidanları meymun və güzgü nağılını səhnələşdiriblər. İstərdim ki, həmin nağılı məsələ sizin üçün də təqdim edim. Gəlin, birlikdə qulaq asaq, həm də birlikdə izləyək. Biri var idi, biri yox idi. Böyük bir meşə var idi. Bu meşədə çoxlu heyvanlar yaşayırdı. Bir gün dovşan meşədən cücü tapmışdı. Cücüdə özün görüb elə bildi ki, şəkildir. Dovşan var, ben de cezam.
uşaqların, bir də nağıl qəhrəmanlarımızın. Bax belə dostlar, bizə ayrılmış efir vaxtı bundan ibarət idi. Biz sizinlə sağollaşırıq. İnşallah növbəti buraxılışımızda görüşmək ümidiylə deyirik. O zamana qədər özünüzə yaxşı baxın. Hələlik! Biri var idi, biri yox idi. Bir sərçə var idi. Adı Cik-Cik xanım idi. Bir gün Cik-Cik xanım bu qara tikan kolundan o birinə qonub Cik-Cik eləyirdi. Birdən Cik-Cik xanımın ayağına tikan batdı. Nə qədər əlləşdi, çıxara bilmədi. Gözlərinin yaşını töküb ağlamağa başladı. Qarı nənə onu görüb soruşdu. Ay Cik-Cik xanım, nazlı xanım, məzəli xanım, niyə ağlayırsan? Cik-Cik xanım ağlaya-ağlaya qarı nənəyə cavab verdi. Ay qarı nənə, ayağıma tikan batıb, qanıyıb, gəl çıxart. Qarı nənə Cik-Cik xanımın ayağından tikanı çıxarıb təndirə atdı. Cik-Cik xanımın kefi duruldu. Bir o yana, bir bu yana uçub dedi. Qarı nənə, mənim tikanımı qaytar. Qarı nənə dedi. Hardan alın, atdım təndirə, yandı. Cik-Cik xanım dedi. Mənə nə borc, tikanımı ver. Verməsən, çörəyini götürüb qaçaram. Qarı nənə güldü. Cik-Cik xanım o yana uçdu, bu yana uçdu. Qarı nənənin çörəyini götürüb qaçdı. Göy ilə uçurdu, gördü yerdə bir çoban, qoyun sağır. Yerə qondu, çobana tərəf gəlib, dedi. Bərəkətli olsun çoban qardaş, çörək gətirmişəm, al südə doğra, ye. Çoban çörəyi aldı, çanağına doğradı. Üstünə də süd töküb dedi. Cik-Cik xanım, nazlı xanım, məzəli xanım, gəl sən də ye. Cik-Cik xanım cavab verdi. Mən toxam, yemirəm, özün ye. Çoban çörəyi yeyib qurtardı. Cik-Cik xanım qanadlarını yellədib dedi. Ay çoban qardaş, mənim çörəyimi ver, gedirəm. Çoban dedi. Çörəyini hardan alım? Yedim, getdi. Cik-Cik xanım dedi. Mənə nə borç yedin? Çörəyimi ver, yoxsa qoynunu götürüb qaçaram. Çoban gülüb dedi. Ay Cik-Cik xanım, nazlı xanım, məndə nə günah var ki? Qoynumu aparasan. Çörəyi özüm verdin, mən də yedim. Cik-Cik xanım dedi. Gör, indi sənin başına nə oyun gətirəcəyəm? Cik-Cik xanım o yana uçdu, bu yana uçdu, çobanın qoyununu götürüb qaçdı. Cik-Cik xanım caynağında qoyun uçurdu. Gördü ki, bir dəstə atlı gəlir. Onlara yaxınlaşıb soruşdu. Ay qardaşlar, hara gedirsiniz? Atlılar cavab verdilər. Cik-Cik xanım, nazlı xanım, gedirik, padişaha gəlin gətirək. Cik-Cik xanım uçub padişahın qapısına qondu. Qoyunu xidmətçilərə verib dedi. Alın, padişahın toyuna gətirmişəm. Cik-Cik xanım içəri girib yuxarı başda əyləşdi. Xidmətçilər qoyunu kəsib kebab pişirdilər. Qonaqlara payladılar. Qazı ilə Cik-Cik xanıma da bir qabda kebab qoydular. Qazı tez-tez yeyib Cik-Cik xanıma ac qoydu. Cik-Cik acığa düşüb padişaha dedi. Mənim qoyunumu ver. Dedilər, qoyunu yemişi qurtarıb gedib. Cik-Cik xanım dedi. Onu bunu bilmirəm. Qoyunumu verirsiniz, verin. Vermirsiniz, gəlininizi aparacağam. Hamı güldü.
Cik-cik uçub çəpərin üstünə qondu. Gözlədi. Gəlini zurna balaban çala-çala gətirdilər. Cik-cik xanım o yana uçdu, bu yana uçdu, gəlini atın üstündən alıb qaçdı. Padişah bir başına döydü, bir gözünə ağladı. Cik-cik xanım gəlini hündür bir ağacın dibində yerə qoydu. Gördü ki, ağacın kölgəsində bir aşıq saz çalır. Cik-cik xanım dedi, Salam əleyküm, ay aşıq qardaş, gəl gəlini verim sənə, sən də sazı ver mənə. Aşıq sevinib dedi, Ay cik-cik xanım, nazlı xanım, məzəli xanım, səndən mən heç bir şey əsirgəmərəm, al sazı. Cik-cik xanım sazı aldı, gəlini verdi. Aşıq gəlini götürüb evinə apardı. Cik-cik xanım ağacın kölgəsində oturub, sazı dıngıldatmağa başladı. Tikan verdim, çörəyi aldım. Dıngıl sazım, dıngıl sazım. Çörək verdim, qoyun aldım. Dıngıl sazım, dıngıl sazım. Qoyunu verdim, gəlin aldım. Dıngıl sazım, dıngıl sazım. Gəlini verdim, bir saz aldım. Dıngıl sazım, dıngıl sazım. Elə o gündən bəri Cik-cik xanım ömrünü saz çala-çala toy nağarı ilə keçirir.